Salam, hörmətli tamaşaçılar. 20-ci yüzillik proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həmin izləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox, o dövrün qəzetləri, eləcə də arxiv sənədləri əsasında bərp eləyirik. Təqvimdə 1925-ci ildir. Bibi Heybətdə dəhşətli qaz fontanı. Yanğınlar 3 gün davam edir. Zivər bəy Əhməd Bəyov özünü öldürür. Məşhur memarın ölüm qabağı yazısı. Stalin Sergey Kirova. Topçubaşov Azərbaycana qayıtmaq istəyir. Rəyinizi bildirin. Nəriman Nərmanov qəflətən vəfat edir. Bakıda, yoxsa Moskvada dəfin olunsun. Bolşeviklər Səksəkədə. Rəsulzadənin Yeni Kafkaziya jurnalı onlara rahatlıq vermir. Qazax, Borçalı və Dilcan qəzalarında narahatlıq. Əhali niyə Türkiyəyə köçmək istəyir? Dövlət qəzetləri yeni il, yeni vəzifələr başlığı ilə çıxır. Hökumət üzvləri ötən illə qürur duyurlar, tramvaya görə. Qəzetlər fəxrlə yazır ki, Çar hökuməti də, şəhərin inqilaba qədər ki, ataları da tramvay çəkə bilmədi. Amma biz tramvay xətti çəkdik. Özü də fəhlə hökuməti qurduq. Amma bu fəhlə hökumətində qiymətlər qalmaqda davam edir. Çörək də bahalaşır. Yanvarın ilk günlərində qəzetlər xəbər verir ki, ümumi iqtisadi konjunktur ilə bağlı fərdi ticarətçilərə çörəyi baha satmağa icazə verilir. Birinci növ çörəyin funtu 10 qəpik. İkinci növ çörəyin funtu 7 qəpik. Bakinski Raboçi qəzetində dərc edilən şikayət məktubu isə fəhlə hökumətinin əsl mahiyyətini açır. Şikayətçi yazır ki, axşam Bakıya möhkəm qar yağırdı. Gecə saat 2-də mənzilimin qapısı həyəcanla döyülməyə başladı. Qapını açıb ev idarəsinin nümayəndəsi vətəndaş Jilini gördüm. O elə qapının ağzında gür səslə elan etdi. Sovet Sosialist Respublikası adından və Xalq Komissarları Şurasının qərarına əsasən əmr edirəm ki, qar təmizləmək üçün küçəyə çıxasınız. Bu da sənə fəhlə hökuməti. Gecə saat 2-də adamı yatağından qaldırıb qar təmizləməyə çağırırlar. Özü də Sovet Sosialist Respublikası adından. Və bu Sovet Respublikasında Türk ziyalıları haqqında müzakirələr davam edir. Yenə Rəsulzadə, yenə Topçubaşov əsas müzakirə obyektidir. Bakinski Raboçi qəzetində dərc olunmuş Türk ziyalıları adlı məqalədə ziyalılar 3 qrupa bölünür. Birincilər sırasında Əli Mərdan bəy Topçubaşov xatırladılır. Nəhəng kapitalizmin təmsilçisi kimi. Məmmədəmin Rəsulzadə ikinci qrupa aid edilir. Tipik xırda burjua ziyalısı qismində. Üçüncü qrup ziyalıların təmsilçisi kimi Məşədi Əzizbəyovun adı qabardılır. Fəhlələrin işi uğrunda sona qədər döyüşən mübariz ziyalı kimi. İlə həmin günlərdə qəzetlərdə Əlheydər Qarayevin Milli Siyasətin Yekunları adlı məqaləsi dərc olunur. O, sovetləşmədən sonra milli siyasət sahəsində qazanılan uğurlardan danışır. Bununla belə, peşəkar ziyalı türklərin azlığından şikayət eləyir. Ondan soruşan da yoxdur ki, peşəkar türk ziyalıların Bakıda qalmasına imkan verdiniz ki, indi çatışmazlıq olmasın. Bakıda qalan Üzeyir bəyə hansı münasibəti göstərdiniz ki, indi türk ziyalı axtarırsınız? Üzeyir Hacıbəyov Bakıda yaşayır. Heç yana qaçmayır. Amma şərq musiqisi əsasında türk operası yazmaq üçün rus bəstəkarı Reingold Glier Bakıya dəvət edilir. O, 2 ildir ki, türk operası üzərində işləyir. 1925-ci ildə xəbər verirlər ki, Glier Şahsənəm operasını tamamlayıb. Glierin əsəri şərq musiqisi ilə qərb musiqisinin sintezindən ibarətdir. Qərb musiqisini göylərə qaldıran qırmızı komissarlar müasir operadan məhz bunu tələb edirlər. Üzeyir bəy isə kənara çəkilib, müəllimliyi edir.
Onun operalarını primitiv və köhnəlik nümunəsi sayırlar. Amma Üzeyir bəyi tamam inkar etmək də mümkün olmur. Dövlət Türk Teatrında Hacıbəyevin Əsli və Kərəm operası yenidən tamaşaya qoyulur. Yanvarın 31-də Bibi Heybətdə dəhşətli qaz fontanı püskürür. Yanğın başlayır. Bakı növbəti ağır günlərini yaşayır. Bu kadrlar o vaxt çəkilir. Yanğın səhər saat 9:27-də başlayır. Alovun hündürlüyünü görürsünüz. Qəzetlərin yazdığına görə alovun hündürlüyü 20 sajına çatır. Yəni 40 metrdən çox. Azneftin rəisi Serebrovski və onun müavini Barinov hadisə yerinə gəlir. Yanğını söndürmək üçün cəhdlər. Deyəsən, söndürməli bir şey də qalmır. Hər yan külə dönür. Yanğın yerinə qum daşımaq üçün torba tikirlər. Fikir verdiniz, o dövrün yanğı söndürmə maşınları. Nəhayət, fevralın 2-sində yanğın söndürülür. Və bu yanğına Sovet sayağı söz ardı. Qaz fontanını söndürmək kapitalistlərin işi deyil. Bakı proletariyatı isə 3 günə bu qəhrəmanlığı etdi. Bibi Heybətdə baş verən yanğının söndürülməsində fəallıq göstərənlər həmin ilin martında mükafatlandırılır. Azneftin 12 nəfər əməkdaşına qızıl saat hədiyə olunur. Hökumət Murtuza Muxtarovun bağından da bu ərəfədə yararlanmaq qərarına gəlir. Qəzetlər xəbər verir ki, Xalq Torpaq Komissarlığı Muxtarovun Mərdəkandakı bağında pitomnikin, ştilliyin əsasını qoyur. Ştillikdə bütün Abşeron yarımadası üçün nümunəvi meyvəçilik, üzümçülük və tərəvəçilik təsərrüfatı yaradılacaq. Gələcəkdə bu ştillik əsasında botanika bağı salmaq nəzərdə tutulur. Muxtarovun bağına şəriksiz sahib çıxan hökumət Türkiyədə yaşayan Əhməd bəy Ağoğlunu da sakit buraxmır. Onu avantürist adlandırır. Güya Əhməd bəy hələ Bakıda yaşadığı vaxtlarda Azərbaycan zəhmətkeşlərini dini fanatizmə köhlüyüb. Güya məhərrəmlik günlərində dini yürüşlərə başçılıq edib. Bakıda artıq bolşevik mətbuatı ağ eləyir. Əhməd bəy Ağayevin marifçilik sahəsində xidmətlərinin üstündən xət çəkilir. Bunu Sovet təbliğatı tələb edir. Milli ziyalıları ifşə etmək, sıradan çıxarmaq. Bakıda baş verənləri Parisdən həyəcanla izləyən Topçubaşov martda məktub vasitəsilə Rəsulzadəyə kədərli bir xəbər çatdı. Məmməd Yusif Cəfərovun həbsi, ondan da daha çox Zivər bəy Əhməd bəyovun özünü öldürməsi xəbəri məni son dərəcə kədərləndirdi. Təəssüf ki, Zivər bəy Əhməd bəyovun belə faciəli sonluğuna nəyin səbəb olduğunu bilmirik. Topçubaşovun bu narahatlığından xeyl əvvəl, fevralın 17-sində Bakinski Raboçi qəzetinin hadisələr rubrikasında xırda bir xəbər də dərc olunur. Komunxozun keçmiş işçisi, mühəndis Zivər bəy Əhməd bəyov fevralın 16-sında səhər tapançadan atəş açmaqla özünə qəsd edib. İntiharın səbəbi bəlli deyil. Kim idi komunxozun keçmiş işçisi kimi təqdim olunan Əhməd bəyov? Özünə qəsd etdiyi deyilən adam sadəcə komunxozun keçmiş işçisi deyildi. Sadə bir mühəndis də deyildi. Özünə qəsd edən adam məşhur memar, uzun illər Bakının baş memarı olmuş Zivər bəy Əhməd bəyov idi. Qəzetlər onun intiharının səbəblərini araşdırmır. Amma bu məsələ Fransada Topçubaşov, Türkiyədə Rəsulzadəni ciddi narahat eləyir. Əlimərdən bəy Topçubaşov Məmmədəmin Rəsulzadədən növbəti məktub alır. Salam kəlamdan sonra Rəsulzadə Topçubaşova yazır. Zivər bəyin özünə qəsd etməsinin səbəbini öyrəndim.
Onu Bakıda bir neçə dəfə həbs edib, sonra buraxıblar. Axırıncı dəfə tutulanda fasilə vermədən istintaq altında saxlayıblar. İşgəncə veriblər. Zivər bəy bütün bu haqsızlıqlara dözməyib və özünü öldürüb. Özünə qəsd etməzdən əvvəl kiçik bir qeyd yazıb. O, Çekanın əməkdaşları Baba Əliyevə və Mircəfər Bağırova ünvanlanmış həmin kağızda cəmi bir cümlə yazıb. Sevinin ki, daha bir müsəlman ziyalı sıradan çıxdı. Ax belə. Bolşeviklər bir tərəfdən türk ziyalı axtarır, o biri tərəfdən türk ziyalıları sıxışdırır. Bu hökumət Əli Mərdan bəy Topçubaşovun Parisdən Bakıya qayıtmasını arzulayır. Özü də bunu Stalin özü istəyir. Bilirsiniz necə? Fevralın 17-sində Bakıya Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin katibi Sergey Kirovun ünvanına Yosif Stalinlə şifrəli teleqram daxil olur. Stalin yazır ki, SSR-nin Fransadakı ticarət nümayəndəsi Şlyapnikovdan məlumat alınıb. İran səfiri Şlyapnikova deyib ki, Topçubaşov Azərbaycana qayıtmaq istəyir. Rəyinizi teleqrafla bildirin. Kirovun Stalinlə nə cavab verdiyi məlum deyil. Topçubaşovun güya SSR-yə qayıtmaq istəyi barədə söhbət yalnız Stalinin göndərdiyi məxfi teleqram səviyyəsində qalmır. Aprel ayında bu məsələ Fransada çıxan və bolşeviklərə yaxınlığı ilə seçilən Novaya Qruziya qəzeti səhifələrinə də sızdırılır. Qəzetdə xəbər verilir ki, Topçubaşov Azərbaycana qayıtmaq üçün müraciət göndərib. Ondan xəbər tutan Topçubaşov dərhal qəzetin redaktoru Qriqori Veşapeliyə etiraz məktubu yazır. Həmin məktubun surəti bizdədir. Topçubaşovun əl yazması. Cənab Veşapeliyə. Bu məktubu Paris arxivindən əldə etmişik. Tanınmış gürcü alimi dostumuz Georgi Mamulyanın köməyi ilə. Əli Mərdan bəy Veşapeliyə yazır ki, siz və Novaya Qruziya qəzetinin redaksiyası tamamilə yanlış və heç bir əsası olmayan məlumat dərc etmişsiniz. Çünki mən o məlumatda deyilən istiqamətdə heç bir addım atmamışam və atmağa da hazırlaşmıram. Xahiş edirəm, qəzetdə təkzibimi dərc edəsiniz. Veşapeli təkzib məktubunu qəzetin elə növbəti 7-ci nömrəsində dərc edir. Hələ üstəlik Topçubaşova məktub da yazır. Heç vaxt sizə pislik eləmək və bununla köhnə münasibətlərimizi korlamaq fikrim olmuyor. Sizin barənizdə məqalə mənim son dərəcə ciddi hesab etdiyim mənbə əsasında hazırlanıb. Çox təəssüf edirəm ki, məni aldadıblar. Təkzib verilir. Hətta Topçubaşova Veşapeli üzbəyüz görüşüb bu məsələni müzakirə edirlər. Amma artıq div şüşədən çıxır. Şayələr yayılır. Xəbər verirlər ki, Cuya Topçubaşov Xalq Xarici İşlər Komissarı Çiçerinə müraciət eləyib ki, onun Sovet Azərbaycanına qayıtmasına icazə versin. Və şayələr öz işini görür. Hətta Topçubaşovun silahdaşları arasında narazılıq yaranır. Bu söz söhbətdən, şayələrdən Rəsulzadə də narahatdır. Bütün bunların nəticəsidir ki, Əli Mərdan bəy bu məsələyə 1926-cı ilin yayında bir də qayıtmalı olur. Siyasi mövqeyini həm dostlara, həm də düşmənlərə bir daha anlatmaq üçün. Topçubaşov Rəsulzadəyə yazır. Qəti şəkildə bəyan edirəm ki, nə şəxsən, nə kiminsə vasitəsilə, nə burada, nə başqa bir yerdə, nə Çiçerinə, nə də bir başqasına heç bir müraciətim olmayıb və heç vaxt olmayacaq. 30 il xalqa xidmət edən adam kimi antibolşevik mövqeyimi niyə gizlətməliyəm? Mövqeyimi dəyişməyə heç bir əsas olmayıb, indi də yoxdur. Zaqafqaziya Fövqəladə Komissiyası Bakıya tamamilə məxfi qrifli məlumat göndərir. Qafqazda nələrsə baş verir. Etibarlı mənbələrdən məlumat almışıq. Qafqaz xalqlarının nümayəndələri Parisdə ingilislərlə, amerikanlarla danışıqlar aparırlar. İngilislər Qafqaz mühacirlərinə dəstək verirlər.
Deyirlər ki, tək siz Sovet işğalından azad olasınız. Hətta ingilislər bu işə pul da ayırmağa hazırdır. Türkiyə də bu prosesə qoşulub. Türkiyənin səfiri Qafqaz mühaciri Çermoyevlə gizli görüşüb. Görüşdə Qafqazın Sovet Rusiyasından ayrılma imkanları müzakirə olunub. Həmin ərəfədə, martın 12-sində Azərbaycanda 4-cü şuralar qurultayı keçirilir. Qurultayda SSR-nin Xalq Xarici İşlər Komissarı Çiçerin də çıxış eləyir. O, Türkiyədə müsavatçıların fəallaşmasından danışaraq deyir, biz dəfələrlə Türkiyə hükumətinə etiraz etmişik, amma müsavatçılar son vaxtlar daha da fəallaşıblar. Onlar deyirlər ki, güya Azərbaycanda müsəlmanlar əzilir və xaricdən kömək istəyirlər. Sizin yaxşı işləməyiniz müsavatın böhtanlarına ən yaxşı cavab ola bilər. Çiçerin Azərbaycan bolşeviklərinə belə məsləhət görür. Çiçerinin məsləhət verdiyi həmin günlərdə Moskvadan Bakıya kədərli bir telegram mətni daxil olur. Nəriman Nərimanov qəflətən vəfat edib. 100 ilə yaxındır ki, Nərimanovun Kremldə müəmmalı vəfatı ilə bağlı müzakirələr səngimir. Nərimanov necə, hansı şəraitdə vəfat edir? Gəlin, əvvəlcə şahid ifadəsini dinləyək. Mən Kreml ambulatoriyasında işləyirəm. Martın 19-da axşam işdən sonra saat 8:15-8:30 radələrində evə gedərkən Aleksandr bağının yanında bağın hasarına söykənib bərk öskürən adam gördüm. Yaxınlaşanda tanıdım ki, bu SSR-in Mərkəzi İcraiyyə Komitəsinin sədri Nərimanov yoldaşdır. Çünki mən onu bir neçə dəfə Kreml ambulatoriyasında yaxından görmüşdüm. Mən ondan soruşdum ki, evə getmək istəyirsinizmi? Nərimanov etiraz elədi. Dedi ki, məni Kreml xəstəxanasına çatdırın. Vəziyyətinin ağır olduğunu deyirdi. Biz xəstəxanaya çatınca yolda keçindi. Məsələ ondadır ki, Nərimanovu ağır vəziyyətdə görən şahidin öz də Kremlində işləyir. Onun rəyi, şahidliyi nə dərəcədə obyektiv ola bilərdi? Təbii ki, bu bir başqa mövzudur. Bəs Nərimanov müayinə edən həkimlər nə deyir? Martın 19-da axşam saat 8:30 radələrində SSR-in Mərkəzi İcraiyyə Komitəsinin sədri Nərimanov yoldaş arabada Kreml xəstəxanasına gətirilib. Növbətçi həkim kimi onu müayinə edərkən gördüm ki, heç bir həyat əlaməti yoxdur. Martın 20-sində gündüz saat 1-də Nərimanovun cəsədi üzərində patoloji anatomik tədqiqat aparılır. Bir neçə professorun, SSR-i Xalq Səhiyyə Komissarının müavininin və Kremlin komendantının iştirakı ilə uzun-uzadı arayış hazırlanır. Tibbi terminlərdən ibarət arayışda anatomik diaqnoz kimi əsasən ürək nahiyəsində və damarlarında baş verən dəyişikliklər sadalanır. Yekun rəy belədir. Ümumi aterosklerozu, ateromatozu, ürək əzələlərinin kəskin yumşalmasını nəzərə alaraq demək olar ki, Nərimanov yoldaşının ölümünün səbəbi ürək tutmasıdır. Vəssalam. Kremldə hazırlanmış daşdan keçən rəy. Kim soruşa bilərdi ki, 55 yaşlı sap sağlam adam birdən-birə niyə vəfat etsin? Özü də Kreml divarlarının yaxınlığında. Bu sual sonralar verilir. Amma hələ də dəqiq cavab yoxdur. 1925-ci ilin martından danışırıq. Qəzetlər qara haşiyə ilə çıxır. Rəsmi hökumət məlumatında deyilir, martın 19-da axşam saat 8:30-da SSR-in Mərkəzi İcraiyyə Komitəsinin sədri Nəriman Nərimanov ürək partlaması nəticəsində qəflətən vəfat etmişdir. Dəfn günü barədə əlavə məlumat veriləcək. Elə həmin gün Moskvadan Bakıya qəribə bir telegram gəlir. Xalq Komissarları Şurasının sədri Musa Bəyova, xahiş edirəm, təcili teleqrafla rəyinizi bildirəsiniz. Nərimanov harda dəfn olunmalıdır? Moskvada yoxsa Bakıda? Ter Qabrilyan. Bizim kommunistlər belə başa düşür ki, Moskva
onlarla məsləhətləşir. Bunların rəyini öyrənmək istəyir. Buna görə də tələm-tələsik məsələni rəyasət heyətində müzakirə çıxarırlar. 20 mart Azərbaycan Komünist Başçılar Partiyası Mərkəzi Komitəsinin rəyasət heyətinin iclası. Bakıdakı komissarlar kədərli görkəm alır. Nərimanov haqqında xoş sözlər deyilir. Axırda da qərar verirlər. Nərimanovun cəsədinin Bakıda dəfn olunması məqsədə uyğun hesab edilsin. Bakıda dəfni təşkil etmək üçün komissiya da yaradırlar. Bağırov, Bünyətzadə, Qədirli, Kanuşkin və Şahbazi yoldaşlar komissiya daxil edilsin. Hətta cəsədi Bakıda qarşılamaq üçün də komissiya təşkil olunur və Əlheydər Qarayev Stalinə telegram vurur. Azərbaycan Komünist Bolşeviklər Partiyası Mərkəzi Komitəsi Nərimanov yoldaşının cəsədinin Bakıya gətirilməsini məqsədə uyğun sayır. Xahiş edirik, qərarınızı bildirəsiniz. Belə yerdə deyirlər, sən saydığını say, gör Stalin nə sayır. Stalin cavab verir. Amma Əlheydər Qarayevə yox, Sergey Kirova. Qısa və konkret. Moskvada dəfn etmək qərarı alınıb. Yosif Stalin. Bundan sonra Azərbaycan komünistləri qərarını dəyişməli olur. 20 mart tarixli qərar ləğv edilsin. SSRİ Mərkəzi İcraiyyə Komitəsinin Nərimanov yoldaşının Moskvada dəfn olunması barədə qərarı ilə razılaşılsın. Nərimanovun Moskvada dəfnində iştirak etmək üçün Mir Cəfər Bağırov başda olmaqla 18 nəfərdən ibarət nümayəndə heyəti təşkil olunur. Hətta Moskvaya telegram vururlar ki, Azərbaycan nümayəndə heyəti Moskvaya gedincə dəfn təxirə salınsın. Dəfn təxirə salınmır. Martın 22-sində Moskva Nərimanovu son mənzilə yola salır. Nərimanovun cəsədi İttifaq Sovetinin sütunlu salonunda qoyulur və vida mərasimi başlanır. Nərimanovun 6 yaşlı oğlu Nəcəf. Nərimanov ölümündən 2 ay əvvəl məhz bu uşağa ünvanlanmışdı məşhur yarımçıq məktubunu. O məktubda deyilirdi, bəlkə də sən bu sətirləri oxuyan vaxt bolşevizm olmayacaq. Mən bu sətirləri sənə yazarkən iş o yerə çatıb ki, Lenindən sonra özlərini onun tırnaqarası qanunu varisləri adlandıranların dövləti idarə etməyi bacarmamaları barədə komünistlər öz aralarında da danışa bilmirlər. Martın 22-sində saat 12-də tabutu Kalinin, Yanukudzi, Rudzutak, Kiselyov, Ter Gabrielyan və başqa rəsmi şəxslər yerdən qaldırır. Stalin yoxdur, dəfnində iştirak etmir. Bəlkə Stalin Nərimanovun bu mövqeyinə görə dəfnində iştirak etmir. Dəfnində Azərbaycandan heç kim yoxdur. Mir Cəfər Bağırovun rəhbərliyi ilə 18 nəfərdən ibarət nümayəndə heyəti hələ Qatardadır. Onlar Moskvaya çatmayıb. Mavzoleyin qarşısında matəm mitingi keçirilir. Kalinin, Rudzutak və digər sovet rəhbərləri. Bu, Nərimanovun inanıb üz tutduğu sovet hakimiyyətinin onun xatirəsinə son və ən böyük ehtiramı idi. Bundan sonra Nərimanova sovetlərin özünün də münasibəti dəyişəcək. Onu millətçi hesab eləyəcəklər. Və zaman gələcək, Nərimanovu anti-milli fəaliyyətdə günahlandıranlar tapılacaq. Amma bütün bunlar sonra olacaq. 1925-ci ildən danışırıq. Nərimanovu son mənzilə yola salan hökumət mühacirlərin fəaliyyətindən narahat. Türkiyədə nəşr edilən Yeni Qafqaziya jurnalı bolşevikləri daha çox incidir. Bolşevik rəhbərlər aprelin 18-də Mərkəzi Komitənin bürür iclasını keçirirlər. Məsul şəxslərə konkret tapşırıq verilir. Sultan Məcid Əfəndiyev yoldaş, iyun ayından gec olmayaraq Rəsulzadənin kitabı haqqında broşuranı yekunlaşdır. Həbib Cəbiyev yoldaş, müsavat haqqında broşuranı yazıb qurtarmaq üçün sənə 10 gün vaxt verilir. Qəzetlərdə Yeni Qafqaziya kəskin tənqid olunmalıdır. Və Bakı qəzetlərində müsavat və mühacirlər əleyhinə yazılar silsiləsi başlanır.
Mirzə Davud Hüseynov məqaləsini Azərbaycanın müstəqillik ideyası və müsavat partiyası adlandırır. Müəllif Azərbaycanın müstəqillik ideyasının Rəsulzadə və müsavat partiyası tərəfindən gətirdiyi ideyasını təkzib etməyə çalışır. Partiyanın nizamnaməsini təhlil edir. Proqramda Azərbaycan sözünün işlənmədiyini xüsusi qabardır. Zaqafqaziya Diyar Komitəsi narahatdır. Qazax, Borçalı və Dilcan qəzalarının Türk əhalisi arasında Türkiyəyə köçmək meyilləri güclənir. Borçalı qəzasının Kəpənəkçi kəndində yaşayan bütün əhali Türkiyəyə köçmək istəyir. Bu ölkənin Tiflisdəki baş konsuluna müraciət yazır. Bu istəyin səbəbini hökumət nümayəndələri belə izah edir. Yerli antisovet qüvvələrin təbliğatı, eyni zamanda Karsa köçən keçmiş bəy və xanların təbliğatı və çağırışı. Hətta Türkiyənin Tiflisdəki və İravandakı baş konsulları da günahlandırılır ki, onlar əhalini köçməyə həvəsləndirirlər. Bir sözlə, bolşeviklər hamını günahkar sayır. Özlərindən öz yeritdikləri siyasətdən başqa. Axı, bu qədər əhali niyə Türkiyəyə köçmək istəsin? Qəzalara göndərilən komissiya bu suallara da cavab axtarır və tapır. Komissiyanın arayışından dil məsələsində böyük qarışıqlıq var. Kargüzarlıq və ümumiyyətlə dövlət funksiyaları qeyri-normal icra olunur. Bir çox hallarda Gürcü, Rus və Erməni dilləri o yerlərdə tətbiq olunur ki, əhali o dilləri bilmir. Bu ərazilərdə Türk dili isə tətbiq olunmur. Dilcan qəzasının Krasnoselsk kəndi. Milliyyətçi erməni olan İcraiyyə Komitəsinin sədri əhaliyə rəsmi müraciət edir. Kim Ermənistan ərazisindən başqa yerə köçmək istəyir? Siyahı hazırlayıb bizə təqdim edin. Neçə nəfər köçmək istəyir? Hara köçmək istəyir? Və s. Belə müraciətlər isə müsəlman əhalini Türkiyəyə köçmək üçün Türk konsuluna məktub yazmağa məcbur edir. Fikir verdiniz, 1925-ci ildir. Krasnoselsk kəndinin rəsmiləri əhaliyə müraciət edir ki, köçmək istəyənlər siyahı hazırlasın. Biz kömək edək. Ermənistanı müsəlman əhalidən təmizləmə prosesi başlanır. Bakıda isə güya türkləşmə siyasəti həyata keçirilir. Quberniya küçəsinin adı dəyişdirilərək küçəyə türk şairi Füzulinin adı verilir. Mayın 31-də Bakı Türk Qadın Seminariyasında ilk buraxılış olur. Seminariyanın müdürü Mədinə xanım Qəsbəyova seminariyanın fəaliyyətindən danışır. 18 nəfər türk qadın müəllimə kursu başa vurmaqları barədə atestat təqdim olunur. Bakıda türk həkimlər də hələ azdır. Xalq Səhiyyə Komissarlığında qeydiyyatdan keçən 829 həkimdən yalnız 129 nəfəri türkdür. Qalanları Rus, Erməni, Yahudi və Gürcüdür. Bakıda türk rəssamlar da azdır. 1912-ci ildə ilk dəfə Hacı Zeynəlabdin Tağıyevin portretini işləyən İsaak Brodski yenidən bu şəhərə dəvət olunur. Kim idi İsaak Brodski? 1883-cü ildə doğulan Rus rəssamı. Sovet hakimiyyəti illərində bolşeviklərin sevimli incəsənət xadimi. Bir vaxtlar Kerenskinin portretini yaradan Brodski, sonralar Leninin, lap sonralar isə Stalinin portretlərini işləməklə böyük şöhrət qazanır. Bundan xeyl əvvəl, 1912-ci ildə isə hələ kifayət qədər məşhur olmayan 29 yaşlı Peterburglu rəssam Tağıyevin Naturadan məlum və məşhur portretini çəkir. Rəssam sonralar Tağıyevlə görüşünü belə xatırlayacaqdı. Mən Bakıya getdim. Onda Tağıyev çox qocalmışdı. 80 yaş olardı. Tağıyev qarşımda cəmi 2-3 dəqiqə otururdu. Onu yuxu tuturdu. Məcbur olub milyonçunu nahar yeməyə zaman müşahidə edirdim ki, yaddaşıma əsaslanıb çəkim. Bundan sonra işi sürətləndirdim. Manekən tapıb paltar giydirdim. Və ordenləri taxıb işləməyə başladım ki, Tağıyev söz tapmasın. Sifətini isə sonradan işlədim. Portret hazır olur və rəssam 2000 rubl istəyir. Tağıyev təəccüb edir. Cəmi bir həftə işləməyə görə 2000, mən cavan olanda günə 6 qəpik qazanırdım. Heç olmasa 2 həftədə işlə. Rəssam get-gələ düşür. Tağıyev pul vermir.
Nihayet portrete 15 nəfər müəllim və mühəndisdən ibarət komissiya baxır və bəyənir. Hacıya çox oxşadığı təsdiq edilir. Tağıyev yenə də pul verməyə tələsmir. Rəssam yazır ki, mən pul üçün dəfələrlə onun yanına getdim. Evinin qapısında saatlarla gözləməli oldum. Axırda rəssam pul verilməsə, vəkil Maklakova müraciət edəcəyini, həm də Peterburq qəzetlərinə yazacağını bildirir. Və Tağıyev rəssamın pulunu ödəyir. O vaxtdan 13 il keçir. 1925-ci ildir. Brodski yenidən Bakıdadır. Sifariş alın. Bu dəfə 26 Bakı komissarının portretini işləyəcək. Onun 1912-ci ildə çəkdiyi Tağıyevin bu portreti indi heç kimə lazım deyil. Tanınmış milyonçunun portreti heç kimə lazım olmasa da, onun bağı hökumətə çox lazımdır. Bakı Soveti qərarı alır ki, Tağıyevin keçmiş bağında kəntli sanatoriyası təşkil edilsin. Təmir və hələlik 20 çarpı aylıq avadanlıqla təmin etmək üçün smeta hazırlansın. İyul ayında isə Bayıldakı Krupskaya adlı sanatoriya Mərdəkana, Tağıyevin keçmiş bağına köçürülür. Xatırladılır ki, bağın bir hissəsində də kəntli sanatoriyası yerləşəcək. Tağıyevin özü dünyada yoxdur. Amma onun mal mülkünün bölünməsi, talan olunması hələ də davam edir. Nizami Gəncəvi də bu dünyadan çoxdan köçüb. Həm onun nə talan olası malı var, nə də mülkü. Gəncə yaxınlığındakı qəbri də uçub. Baxımsızlıq ucubatından. Nizaminin qəbri üstündə ölçmə işləri aparılır. Bu işə rəhbərlik edənin familiyası Aleksandroviçdir. O, Azərbaycan Arxeologiya Komitəsinin sədridir. Nizaminin qəbrinin qaydaya salınması ona tapşırılıb. Hökumət qəbri bərpa etməyi və yeni abidə qurmağı nəzərdə tutur. Avqustda Xalq Komissarları Şurası icazə verir ki, Nizaminin qəbri üstündə abidə ucaldılsın. Bəs pulu kim verəcək? Bu barədə də qərar qəbul olunur. Pul olacaq. Abidənin tikilməsi Arxeologiya Komitəsinə həval edilir. Bir neçə gün sonra Arxeologiya Komitəsinin katibi Soyev qəzetlərdə elan verir. Kimdə Nizami barədə məlumatlar, məqbərənin əvvəlki layihəsi, şairin həyatı, qəbrin əvvəlki görünüşü, şairin əsərlərinin əl yazması və s. kimi materiallar varsa, komitəyə təqdim edilməsi xahiş olunur. Avqustun 17-sində Arxeologiya Komitəsinin daha bir iclası keçirilir. Dadaş Bünyadzadənin iştirakı ilə və həmin iclasda qərara alınır ki, Gəncədə Nizaminin adına layiq abidə ucaldılsın. Abidə ilə bağlı müsabiqə elan olunsun. Hökumət Bakıda İncisənət Muzeyi də yaratmaq istəyir, amma eksponat azdır. RSFSR Xalq Maarif Komissarlığı ilə danışıqlar aparılır. Moskvanın və Leningradın muzey fondlarından ilk əsərlər Bakıya çatdırılır. Xalq Komissarları Şurası Əbdürrəhim bəy Haqverdiyevin əsərlərinin nəşri üçün də 3000 rubl verir. Və elə həmin günlərdə Bakinski Raboç qəzetində Məhərrəm nədir? Şaxsiyyə vaxsiyyə əleyhinə kampaniyanın tezisləri dərc olunur. Məhərrəmlik əleyhinə mübarizə başlayanda qəzetlərdə maraqlı bir statistika da dərc olunur. Azərbaycan sovetləşəndən bəri Bakıdan aparılan neft məhsullarının ümumi miqdarı 1 milyard put təşkil edir. Təsəvvür edirsiniz, 1 milyard put. Nefti talan olunan respublika isə dövlət rəmzləri barədə düşünür. Azərbaycan Komünist Bolşeviklər Partiyasının Mərkəzi Komitəsi noyabrın 9-unda Azərbaycan SSR-in gerbi haqqında məsələ müzakirə edir. Və müzakirələrin nəticəsi olaraq qərara alınır ki, Azərbaycan SSR-in dövlət gerbində oraq və çəkiclə yanaşı, aypara təsvirinin olması da zəruri hesab edilsin. Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinə tapşırılsın ki, gerbin hazırlanması üçün müsabiqə elan olunsun. Bu nədir? Bolşeviklərdə aypara sevgisi? Cumhuriyyətin simvolunu sovetlər də qəbul edir, hələlik qəbul edir. Gələn il bu qərar ləğv olunacaq. Gələn il Bakıda türkoloji qurultay da keçiriləcək. Hüseyin Cavidin xaricdə müalicəsi üçün pul ayrılacaq. Üzeyir bəyin xaricdə oxumaq arzusu isə reallaşmayacaq. Bu və digər faktlar və hadisələr barədə növbəti proqramda. Sağ olun.